Həssas olan dostlar bir nəsiz məsələ öyrənəcəm. Nə zaman mahnı oxumaq lazımdır? Bax belə. Hey, yo, mən pulları götürürəm. Hey. Pulları mən götürürəm. Varlı olurum. Maaşım alırım. Bugatti, Mercedes. Bayan Bugatti. Hey, yo, mən pulları götürürəm. Onu da həşdirəm produktlara ya da benzinə ya da maşına ya da dom evə ya televizora heyo mən götürürəm pulları ya da oğuruyuram mən oğuruyuram mən oğuruyuram Heyo. Mən varlıyam, mən varlı. Mən varlıyam, varlı. Mənim 20 maşınım var. Bir da milyar villam. Heyo. Zarafat eləyirəm. Mən oxranırım. Mən bəs uşağam. Bəs mən uşağam. Amma mən bunu götürürəm. Dostum verir ya da özüm götürürəm ya da işe gedirəm. Oradan da milyard pul mənə verir direktor. Mən özümə götürürəm 20 maşın 40 maşın. Heyo. O ne Mənim tam adım var ama prazdaşnıydı. Mənim nənəm var onun da adı. Heyo. Mən varlıyam. Mən evə gedirəm. Orada ancaq görürəm. Qırmızı ağ. Hey ya sağ olun. Sağalat qalın. Kırıldamadı Onu tapa bilmərdim səsəmir.